Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Sabılçı rayonu Zabrat 1 qəsəbəsində kürsülü qoşadaşla dikilmiş 3 otaqlı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Ev 2 saat yarımda inşa olunub. Marşrut evin qarşısından keçir. Qazı suyu işığı çəkilib və daimidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Real müştərilər üçün indirim olunacaq. Evin yan və arxa hissəsinə keçmək mümkündür. Evlə hasar arasında ara məsafəsi saxlanılıb. Həyəti genişdir. Həyətində ağac əkmək üçün torpa sahəsi saxlanılıb. Evin qarşısında balkon da var. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Daxil oluruq evə, aboy vurulub, kombi silik sistemi xətti çəkilib. Hal-hazırda təmizlik işləri gedir. Bura mətbəxidir. Mətbəxin ölçüsü 4-cədir. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 6-4-dədir. Bütün otaqlara istilik sisteminin kombi xəttləri çəkilib. Bu otağın ölçüsü 4,5-ın 3,5-adır. Otaqların içərisində ən böyüyü budur. Dəhlizi də genişdir. Bu otaqda 4-cədir. Əlaqə nömrələri qeyd olunub videonun aşağı hissəsində. Əlavə sualınız olsa, zəhmət olmasa nömrələrinə əlaqə saxlayın.